Daxili İşlər Naziri general-polkovnik Vilayət Eyvazov martın 15-də və 16-sında Şəmkir rayon polis şöbəsində vətəndaş qəbulu keçirib. Nazir əvvəlcə Şəmkir şəhərində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək əziz xatirəsini ehtiramla yad edib. Sonra rayon polis şöbəsinin inzibati binasında Gədəbəy, Daşkəsən, Tovuz, Ağstafa, Qazax və Şəmkir rayonlarından qəbula gələn 156 vətəndaşın müraciətini dinləyən nazir onların problemlərinin həlli üçün nazirliyin aidiyyatı idarə rəislərinə tapşırıqlarını verib. Müraciətlərin əksəriyyəti yerindəcə həllini tapıb. Səfər çərçivəsində general-polkovnik Vilayət Eyvazov bölgə üzrə polis orqanlarında sıravi və kiçik rəis heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 22-si vətən müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 122 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.